Əsəd Əhmədov küçəsi 77 nömrəli marşrutun son dayananında bir otaqdan iki otağa düzəlmə mənzil mənsaya çıxmışdır. Mənzilin ümumi sahəsi 55 kvadratmetrdir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Mənzil iki otağa elə düzəlib ki, bütün otaqlarının ayrıca çölə birbaşa pəncərəsi var. Hol hissədən başlayaraq təqdimata. Giriş qapısı. Girəndə sol tərəfdə belə bir paltar asmağa şkaf var. Sağda qonaq otağı, yataq otağı, solda sanitar qovşaq. Burda girişdə belə bir geniş kladovka var. Paltar quyan burda yerləşdirilib. Sağ tərəfdə bayaq göstərdiyim mənzilin qonaq otağı. Dəyərli izləyicilər, mənzilin bütün əşyaları, yəni görünən də əşyaları varsa, hamısı mənzilin qiymətinə daxildir. Burda mənzilin mətbəx hissəsi var. Mətbəxin bir başa solar pəncərəsi var. Qabaq açıqdır, günbəşən tərəfdə yerləşir. Kombisi, sayğac, mətbəx mebeli, xaladeynik, qaz sobası. Məzilin e, girişi, xol sessi, mətbəxi, sanitar qovşaq, granit mərmər istipoldan ibarətdir. İndi isə yataq otağı ilə ətraflı tanış olaq. Burada məzilin yataq otağı yerləşir yataq otağında televizorə qədər əşya var. Tam düşqav. Mənzil bir sözlə yaşayışa tam hazır vəziyyətdədir. Alın, köçün rahat yaşayın. Yenidən xol hissəsindəyik. Mənzil haqqında ətraflı məlumatı bir daha qeyd edim. Mənzil əşyalı satılır. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Qaz şüşə təminatı daimidir. Dayanacağın düz yanında yerləşir, yəni içəri tərəfdə, binanın sıx olan tərəfdə deyil. 55 kvadrat, 2 otağa düzəlmə mənzildir. Dəyərliz izləcilər, bu mənzil sizə maraqlıdırsa, əlaqə nömrəmiz qeyd olunacaqdır. Mənzilin açarı bizdədir, istəninə vaxt baxış keçirmək mümkündür. Mənzilə baxıldıqdan sonra sahibi ilə qiymət barəsində danışmaq mümkündür. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.